Ha, deməli çox, çox duyğusuz bir rejissordur, duyğusuz. Hamını yığıb bura. Yəni Hətta sən tərifləyirəm. Mən duyğusuz rejissorum. Yeni ildə düz 30-u ayın 30 dekabrda məni çəkilişə gətirən rejissor. Nədir? Yaxşı ki 31 dekabrda çəkmədi ne səni? Ya bu insan üçün hər şey boşdur da, ancaq iş. Ancaq iş də. Yəni bu, yəni bıraxsalar, yəni hər saniyə setdə olar da ki, yəni bir dənə efirə çatsın, bir dənə serial yaxşı olsun. Yalan məlumat verin. Fakat mən hardayam indi? Çəkişdəyəm də, düzdür. Niyə belə eləyirsən ki? Niyə mənim ailə həyatıma problem yaradırsan sən? Zarafat edelim. Bunlar təbii ki, hamısı bir zarafatdır. Biz işimizi çox sevirik, setimizi çox sevirik.